Görünən bu su arxı Ağsur rayonu Abasanlı kənd ərazisindən keçən su arxıdır. Bu arx 100 il olar ki mövcuddur. Deməli bizim bu ərazidə deməli Ağsu çayının sağ və sağ sahilində Qaradağ kəndi yerləşir. Sol sahilində Abasanlı kəndi yerləşir. Deməli buradan axan suyun sızması nəticəsində Ağsu çayı çox uçqun nəticəsində çox böyük genişlənmə olub. Bəzi yerlərdə artıq çayın eni 100 metrdən çoxdur. Su arxı deməli axaraq, ta bu arx uzanaraq gedir. Kəndi iki hissəyə bölür. Görünən bu ərazidə, nəinki bu ərazidə, ümumilikdə demək olar ki, yəni kənd boyu belədir. Su evlərin altına sızır. Yəni həmin bu ərazidə bu evdə yaşayan ailənin uşaqları dəfələrlə bu arxa düşüb. Allahdan ki, yəni o bir digər uşaq gəlib məlumat verib və gəlib uşağı ölümcül vəziyyətdə sudan çıxarıblar. Ən son 15 gün bundan öncə qışın bu günündə yenə də körpə uşaqdır, anlamır, gəlib bu suya düşür. Bu suyun burada bu qədər toplanmasına səbəb olan şey ta irəlidə orada bir kəndin içərisinə yol gedir. O yolun üstündə həmin axda olan körpüdür ki, orada sovetlər zamanı salınmış turbalar idi. 7-8 il bundan öncə tamamilə onlar qırılıb tökülmüşdü. Su axmırdı. Sakinlər sudan istifadə edə bilmirdi. Orada o körpünü yenilədim, istifadə edirlərdi. Lakin hal-hazırda yəni verilən suyu normal şəkildə bizim arxa verildiyi zamanı həmin turbalar kiçik həcmli olduğuna görə suyu çəkmirlər, su toplanır. Nə kəndin aşağısındakı sakinlər sudan istifadə edə bilmir. Bizdə də ki, su gecələri bir də baxırsan ki, arxdan aşıb həyətləri su basır. Hal-hazırda görünən bu evdə çatılar əmələ gəlib. Padvalı su ilə doludur, rütubətin iyindən evə girmək mümkün deyil. Uşaqlar yəni dəfələrlə burada boğulma təhlükəsi ilə rastlaşıblar. Sözü gedən bu arıq nə zaman su gəlirsə, ondan bir ay, su kəsildiyindən bir ay sonra da bu arıqda su durur. Su evlərimizin altına sızır, bir tərəfdən də Ağsu çayına sızır. 100 ildir ki bu arx var. Evlər pis vəziyyətdədir. Evdən yəni rütubət iyi gəlir. Padvalları su olur. Siz keçən il səhv etmirəmsə, keçən il bildirdiniz ki, kənd arası ilə gedən su arxları betonlaşmalıdır. Lakin betonlaşdırmadılar. Hələ buna rağmen buradan su keçmir. Çünki turbalar suyun həcminə görə çox kiçikdir. Kənd sakini bir nəfər turba aldı, gətirdi və həmin turbanı buranı qazıb bura qoymaqla eləyib dəfələrlə ki, gəlin xahiş edirəm bu arxı buradan bu 3 metrə yeri qazın, o turbanı dəyişin. Həm aşağı normal su getmir, sudan istifadə edə bilmirlər, həm də ki, bizim həyətyanı sahələrimizi su basır. Buna baxmayaraq, su melorasiya idarəsinin işçiləri bu işi yerinə yetirmirlər. Neçə aylardır ki, həmin turba orada qalıb, işlərinə düzgün yanaşmırlar, işlərini icra etmirlər. O bizlik deyil, buradan xət gedir, filan bəhanələr gətirirlər. Xahiş edirəm ki, bu məsələlərə ciddi yanaşılsın. Dediyim kimi, arx dolu qalır. Evdə körpə uşaqlar var, bu işin sonu ölümlə nəticələnə bilər. Biz göstərdiyim həmin arx 100 ilin arxıdır, yerin altı ilə su sızması olur. Bax, həmin bu cəngəllik ona görədir. Su yerin altı ilə gəldikcə, buradan yer altı sızmalar, axır üstdən o tərəfə çaya. Deməli, bu görünən ərazi mənim çəpərimdir. Bu çəpər əvvəllər bax bu ağaclardan çöldə idi. Bax bu hissədə idi. Burada yol uçduğuna görə, bu hissədə yol uçduğuna görə, qoşuna gedən yollar uçduğuna
Mən çəpəri o bir tərəfə çəkdim və bu ərazidən onlara yol vermişəm. Hal-hazırda müəyyən qədər bu uçqunun yavaşlamasına bu ağaclar səbəb olub. Ağacın kötükləri burada görünür. Zaten yenə də çatlar var. Mütəmadi olaraq uçur. Artıq burada uçduqdan sonra yenidən mən çəpərimi geriyə çəkməli olacağım. Bu hansı məqsədə uyğundur? Niyə görə həmin arxı gəlib betonlamırlar ki, oradan su bu əraziyə sızmasın? Bir baxın, tamamilə evə yaxınlaşır. Bax, daşlar da var. Yol əvvəl buradan idi. Yol uçub gedib, daha o tərəfdən idi. Baxın, su sızmasında orada əlavə göl əmələ gəlib, gölcük əmələ gəlib. Bu yol uçub gedib, hal-hazırda. Baxın, çatlar. Yəni, kimsə bu işlə maraqlanmır. Hələ mən bir neçə il bundan əvvəl bu barədə müraciət eləmişdim. Gəlib evlərə, elə yer var ki, daha irəlidə. Həmin uçqun gəlib darvazıya qədərdir. Ev tamamilə fövqəladə bir haldadır.